Bu ildən regional təhsil idarələrinin səlahiyyəti Təhsil Nazirliyi tərəfindən genişləndirilmişdi. İyunun 15-i saat 10.00-dan Şirvan-Salyan Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən, şagird sayı 151-dək və hazırda direktor vəzifəsi vakant ümumi təhsil müəssisələrində direktorların işə qəbulu müsabiqəsinin test imtahanı mərhələsi keçirilmişdi. İmtahan Salyan şəhər Əliyaga Kürçaylı adına 7-ci sənaye texniki fənlər təmayüllü məktəb lisesinin binasında keçirilib. İmtahda regionun 36 vakansiyası üzrə 53 namizəd iştirak edib. Namizədləri imtahnda tənqidi oxu bacarığı ü 15. Riyazi və mantiqi düşünmə üzrə 15, təhsil qanunvericiliyi üzrə 15 sual olmaqla 45 test tapşırığı təqdim edilib. Qeyd edək ki, direktorların işə qəbulu müsahibəsinin tez imtahanı mərhələsində uğur qazanması barədə məlumat namizədlərin mobil telefonlarına SMS vasitəsilə göndəriləcək. İştirak etmək hüququ qazanan bütün namizədlərə uğur qrarı səslənir. Şagird sayı 150-dən 500-ə qədər olan ümumi təhsil məktəblərində direktorların müsabiqə mərhələsinə başlamışıq. Qeyd etmək istəyirəm ki, müsabiqə mərhələsində direktorlara 80 dəqiqə vaxt ayırmaqla 45 sual müraciətim olacaq. Həmin suallar tənqidi oxubacaqları 15 sual, riyaziyyat məntiq 15 sual, təhsil qanunvericiliyi 15 sual ibarət olacaqdır. Qeyd etmək istəyirəm ki, müsahibə mərhələsinə uğur qazanan namizədlər müsahibəyə dəvət olunacaqdır. Xanım Mirzəfəlli Səmil Şahlaroğlu Dünya TV